Aziz izleyicilerim, bu yıl May ayının 28'inde Azerbaycan Halk Cumhuriyeti'nin yaratılmasının 105 yılı tamam olacaktır. Hemen gün hem de Azerbaycan'dan müstakillik günü gibi kaydedilir. Azerbaycan Halk Cumhuriyeti'nin kurucularından iki nefer Zaqatala'dan olmuştur. Bunlardan biri Aslanbey Kardaşov, o birisi ise Kiçik Hanlı Bayram Niyazi olmuştur. Aslanbey Kardaşov rayonumuzun Çökək kəndində anadan olmuş, ali hüquq təhsili almış və Rusiya Dövlət Dumasının deputatı, Zaqafqaziya Seyminin deputatı, Azərbaycan Xalq Cumhuriyyətinin deputatı olmuşdur. Aslanbey Kardaşov Əhrar Partiyasının yaradıcısı və Azərbaycan Parlamentində Əhrar Fraksiyasının rəhbəri olmuşdur. Və 4-cü parlamentin 4-cü hökumətdə Aslanbey Kardaşov Əkinçilik və Əmlak Naziri və Əhrar Fraksiyasından olan Rəşid Bey Qablanov isə Dini Etiqad Naziri olmuş postuna yerləşmişdir. 5-ci hökumətdə də Əhrar Fraksiyasından deməli bir deputat təmsil olunmuşdur. Aslanbey Kardaşov və Əhrar Fraksiyası, onun rəhbərliyi ilə Əhrar Fraksiyası parlamentdə 8 saatlik iş günü Torbağın kəndlilərə verilməsi, Zaqafqaziya xalqlarının müstəqilliyi, mehriban qonşuluq münasibətlərinin yaradılması və digər sahələrlə əlaqədə çıxışlar etmişdir. 1920-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti süquta uğradıqdan sonra Aslanbey Kardaşov Türkiyəyə mühacirət etmiş və ondan sonuncu məlumat 1934-cü ildə bacısı oğlu Ərəbiyə göndərdiyi məktub və bir foto şəkil olmuşdur. Sizə göstərilən bu foto şəkildə Aslanbey Kardaşovun evləndiyi ikinci Türk xanımı, ikinci ailə qurduğu Türk xanımı və övladı verilmişdir. Həmçinin Aslanbey Kardaşovun birinci evliliyindən demək 6 oğlu və 2 qızı olmuşdur. 1934-cü ildən sonra Aslanbey Kardaşov haqqında heç bir məlumat yoxdur. Azərbaycan Xalq Cumhuriyyətinin parlamentinin ikinci üzvü Kiçik Hanlı Bayram Niyazi olmuşdur. Kiçik Hanlı Bayram Niyazi rayonumuzun Fallar kəndindəndir. O, Orenburg seminariyasını qurtardıqdan sonra Bakıda rus dili müəllimi kimi fəaliyyət göstərmişdir və burada demək Bakıda işlədiyi vaxtda inqilabi hərəkətə qoşulmuş Azərbaycan Xalq Cumhuriyyətinin demək katib parlamentində katib, eləcə də parlament üzvü kimi fəaliyyət göstərmişdir. Onu da qeyd edək ki, Kiçik Hanlı Bayram Niyazi həm də Zaqatala qəzasının ilk təhsil maarif müdürü olmuşdur. O, 1920-22-ci illərdə qəza maarif idarəsinə rəhbərlik etmiş və 1922-ci ildə də vəfat etmişdir. Bu bayram günlərində biz onların əziz xatirəsi önündə ehtiramla baş əyirik. Diqqətinizə görə çox sağ olun.